Mən Məmmədov Nəzirin ziyafət qızı axtarım bioloji valideynlərimi. Mən 18-6-cı 2001-ci ildə Bərdə şəhərində doğum evində, orada anadan olmuşam. Mən doğulan kimi məni atdılar Bərdə şəhərinə doğum evinə də əlbəttə ki. Mən atılandan sonra məni gətirdilər 3 saylı uşaq evinə gətirdilər. Mən 13 il uşaqlar evində böyüdüm. Orada bizə çox yaxşı baxırdılar, amma mənim həmişə gözüm yolda qalırdı. Mən həsrətlə boynum bükük uşaqlara baxırdım ki, onlar valideynlərinə qovuşa bilir, amma mən qovuşamadım. Deməli, günlərin bir günü idi ki, Naxçıvandan başqa bir valideyn gəldi, məni götürdü. Mənə götürməmişdən bax, mənim başımı allatdılar. Ki, səhəb belə xoşbəxt eləyəcək, gələcən xoşbəxt olacaqsan, səhəb belə təhsil verəcək, səhəb belə ailə həyatı istəyirin. Amma mən görmədim onları, peşmanım bu ailəyə gəlməyəcək. Mən Məmmədov Cəfət Hüseynoğlu, Məmmədov Nəzirinin atalığıyım. Mən demək, Rəyev Leyla Əli qızı ilə ailə qurdum. Bir neçə aydan sonra fikirləşdik ki, bir dənə uşaq götürək. Biz gəldik Bakıya, 3 aylı uşaq evinin bu qızı getdik, götürük, gəldik. Mən peşman oldum açığı. Çox sevinirdim ki, mənə də başqa bir valideyn sahib çıxacaq. Analığım çox mənə əzablar verdi. Çox, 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 çox. Başıma nələr oyun gətirmədi, 5 gün ac qaldım. Həyatda zərbə ala-ala gəlmişəm bu 21 yaşıma. Ən böyük zərbəni analıqdan gördüm, heç görməyəydim. Hər dəfə öz-özümə deyirəm, kəş yetim olaydım, kasıb olaydım. Bu ögey analığa düşməzdim. Analığımın hücumlarından həmişə, atalığıma həmişə sığınırdım ki, döyməsin, söyməsin. Nə qədər insan. Bir anam bizi tərk edəndən sonra mən özümdə güc tapdım ki, Xoşqədəm xanıma müraciət elədim ki, mənim də valideynlərimi axtarsın, tapsın. Mənim çoxlu valideynlərimə sualım var. Kimə niyə atdın, mənim nə günahım var idi? Ay anam, ay ata, buradan mənim səsimə səs verin. Mənim 13 ildir nələr yaşadığımı bir Allah bilir, bir də mən bilirəm. Harada sızsa çıxın ortalığa. Xahiş edirəm sizdən. Bir övlad kimi yataqda olsanız belə mən baxacam. Ana məhəbbəti görmək istəyirəm. Heç nə istəmirəm. Mənim də anama ehtiyacım var.